Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərin mərkəzində 4.5 sotun içində torpağın da kupçası, evin də kupçası olmaqla bir həyət evimiz, 6 otaqlı həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin də qiymətin videonun dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram yenə ev 4.5 sotun içində kupçalı, evin də kupçası var. Evi həyətində ayrıca bağı baxçası, yaşıllığı var. Burada həyətində əlavə demək yay mətbəxi var. Hal-hazırda evdə təmir işləri gedir. Burada da yana şimdi pataloqlar vurulub, tam təmir yolunu veriləcək. Ev yəsi evi təmir edib satır. Burada təsbir olur ki, bağlıdır. Qaraj hissəsi də, qarajın qapısı birbaşa çöldəndir. Jalusdan qapısı var. Burada kebabxana yeridir bu hissəsi. Həyət biraz tört töşündüdür, üzrə hesab edin. Yəni evdə təmir işləri olduğuna görə biraz həyət baza səliqəsiz də olsa üzrə hesab edin. İndi keçən evin içi ilə tanış olaq. Həyəti də geniş olduğunu size göstərim. Bax, bu ev məktəbə bağçaya yaxın ərazidə yerləşir. Parkinqəyə yaxın ərazidə yerləşir. Ətrafı buranın da yenə həyəti çəkirəm, diqqətlə baxın. Geniş həyəti var. Düz Biləcər Ağsaray ətrafı ərazisində yerləşir. Evin içini təmir demək olar qurtarıb, polları laklanıb. Şəxsi bir evdir. Sadəcə eviyyə sözünə təmirlətdirib. Burada bir geniş bir mətbəxi var. Haradasa təxmini 20-25 kvadratlıq bir mətbəxdir. Təmiri vəziyyətdədir. Bura zal hissəsidir. Polu da təzə laqlayıblar, evi tam təmirli vəziyyətə başa çatdırıblar. Ev quru qab ev qoşadaşdan inşa edilir. Diqqətlə çəkirəm, baxın. Aşağıda əlavədə bir köməkçi otağı var. Yəni yaşlı adamlar üçün nəzərdə tutulmuş bir yataq otağıdır, nəzər alıblar. Evin yan tərəfləri hamısı açıqdır, havalanmaya uyğundur. Bura santar qovşağıdır. Burada hamam hissəsi, hörmətli izləyicilər, işıqlar yanmır üzrə hesab eləyin. Yəni tam təmiri vəziyyətdədir burada. Çıxan yuxarı otaqlarla tanış olağın. Yenə bax, görürsünüz, evdə təmir işləri gedib, biraz yəni çox iş qalmayıb, yuxarıda da polları tam burada da əlavə, 4 otaqda yuxarıdadır. Bütün abuyları, polları laqlanıb, yenidən kosmetik xərclər qoyulub. Burada bir yenə uşaq otağıdır. Bir yataq otağı burada. Demək, bir yataq otağı da buradadır. Haradasa 16 kvadratlıq yataq otağıdır. Hörmətli izləyicilər, demək bu evin qiyməti, kupçası, evində kupçası var torpağında, ipotekə yararı bir evdir. Qiyməti 235.000 staf qiymətdir. Real alıcı olsa, aşağıda yer var. Yəni, indirim olmanı olacaq. YouTube kanalında Seçalanmaz kanalına daxil olun. Videolar bölməsində hər qiymət evlərimizi izləyə bilərsiniz. Əlavə də Instagram səhifəmiz Seçal Avxat Əmlak səhifəsini təqib edərək orada da evlərimizi izləyə bilərsiniz. Əlavə də burada yenə bir yuxarıda 2-ci mərtəbədə santar qovşağıdır. Təmiri vəziyyətdədir.
Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah olmayanlara qismət eləsin, kim asılla xeyrin versin. Amin.